Demək, bu xəstəmizdə bizim problem nədən ibarət? Yenə də bir barmağın bəzən fəda verilməsi ayağın saxlanılmasına gətirib çıxarda bilər. Xəstə müraciət edib birinci barmağın amputasiyasının vacib olduğu xəstəyə bildirilib. Amma xəstə bundan razılaşmır və başlayır klinikaları gəzməyə, harda ki bu xəstəyə xəstənin istəyi ilə müalicələr olunur və bir neçə müddətdən sonra ayaqda iltihabı proses çoxalır, qanqrena davam edir və ağır bir vəziyyətdə artıq müraciət edir. Bu xəstəmiz də müraciət edəndə bir barmaqda problem var idi və amputasiya olunması məsləhət görülməsinə baxmayaraq bir ay yaxındır ki, müalicələrini davam etdirir. Nəticədə yenidən müraciət edib bir barmağından əlavə olaraq artıq burada bir barmağın yox, 5 barmağın da deməli riskli olduğu görülür. Müalicəmizə davam edirik, amma buna baxmayaraq barmaqlarda qanqrena davam edir. Bu da xəstələrin vaxtında həkimə müraciət etməməsi və həkimin məsləhətinə biganə yanaşmalarından irəli gəlir. Yəni, əgər bir barmağı vaxtında amputasiya etsəydik, o biri barmaqlar yerində qala bilərdi. Gecikdiyi təqdirdə isə artıq həkimlik bir şey olmur, artıq orada göstəriş əsasında barmaqların amputasiyası icra olunur.